Şahan qəsəbəsində reabilitasiya mərkəzinin əsaslı təmirdən sonra açılışı da olub. Burada da minlərlə qazi hər il müalicə alacaq, reabilitasiyadan keçəcək, öz sağlamlığını bərpa edəcəkdir. Və eyni zamanda müharibə dövründə əlini qolunu itirmiş qazilərimiz üçün də ən müasir protezlər sifariş edilibdir. Və mənə bugün verilən məlumata görə 300-dən çox qazimiz protezlərlə təmin ediləcək. Ayaqlarını itirmiş bizim qazilərimiz, artıq onların bir neçəsi bu protezlərlə təmin edilib və onlar normal həyata dönə bilirlər. Bu protezlər dünyanın aparıcı şirkətlərinin məhsuludur. Ən müasir protezlərdir. Və bu protezlər imkan verəcək ki, bizim qazilərimiz normal həyata qayıda bilsinlər.